Bugün 24-cü qış olimpiya oyunlarının rəsmi açılış mərasimi olacaq. Tarixdə ilk dəfə Pekində təşkil olunacaq yarış ortaq gələcək üçün birlikdə şüarı ilə keçiriləcək. 2015-ci ildə Malayziyanın paytaxtı Kuala Lumpur'da Beynəlxalq Olimpiya Komitəsinin Assambleyasında keçirilən səsvermədə 44 xalla Qazaxıstanı geridə qoyan Çin 4 illiyin zirvə yarışına ev sahibliyi əldə etdi. Beləliklə, Pekin tarixdə ilk dəfə həm yay, həm də qış olimpiya oyunlarını qəbul edəcək şəhər olacaq. Pekin 2022-də 90 ölkədən 2800-dən çox idmançı mübarizə aparacaq. Atletlər 15 idman növü üzrə 305 dəst medal uğrunda yarışacaqlar. 2008-ci ildə keçirilmiş yay olimpiadası bu dəfəki yarış üçün büdcəyə qənaət etməyə imkan verir. 14 il əvvəl olduğu kimi quş yuvası stadionunda açılış və bağlanış mərasimləri təşkil olunacaq. Yay olimpiya oyunlarında su idman növləri üçün istifadə edilən su kubu arenası dəyişdirilərək qış yarışlarında atletlərin ixtiyarına veriləcək. Bütün bunlar büdcənin 3,9 milyarda endirilməsinə imkan yaradı. Qış olimpiya oyunları üçün inşa edilən yeganə yeni arena konki sürmə kompleksidir. Pekində qar olmadığından əksər yarışlar Yansin və Çjansqiyouda keçiriləcək. Obyektlər arasında məsafə 200 kilometrə çatdığından sürətli dəmir yolu xətti çəkilib. Dünyanın ən yüksək texnologiyası ilə təchiz edilən dəmir yolunda qatarların sürəti saatda 350 kilometrə çatır. Olimpiya oyunlarının proqramına 7 yeni disiplin salınıb. Milli Xokey Liqasının rəhbərliyinin qadağasından sonra xokey turnirinin bir qədər daha maraqsız olacağı gözlənilir. Yarışların açıq havada keçiriləcəyi Çjansqiyouda il ərzində orta hesabla 8 dəfə qar yağır. Yağıntının olmayacağı halda isə 4 il əvvəl Cənubi Koreyada olduğu kimi süni qardan istifadə ediləcək. Çinin hazırda əsas problemlərindən biri atmosferin çirkli olmasıdır. Lakin hökumət bunun da ötəsindən gələcəyini bildirib. Oyunlar zamanı havanın daha təmiz olması üçün ciddi və məqsədyönlü işlər görülüb. Nəticədə yarış günləri havanın adi günlərdə olduğundan daha təmiz olacağı gözlənilir. Diqqət çəkən əsas məqamlardan biri də pandemiya zamanı yarışların təhlükəsiz keçirilməsidir. Yerli Təşkilat Komitəsi və Beynəlxalq Olimpiya Komitəsinin qərarına əsasən arenalara tamaşaçılar buraxılmayacaq. Bütün bunlarla yanaşı olimpiya oyunlarında ciddi karantin qaydaları tətbiq olunacaq. Pekin yarışlar üçün bir sıra yeniliklərə imza atıb. Belə ki, olimpiyadalar tarixində ilk dəfə əksər oyun meydanları 100%-li bərpa olunan enerji ilə təmin oldu. Yarış arenalarına 700-dən çox hidrogenlə işləyən avtomobilin cəlb olunacağı gözlənilir. Eyni zamanda jurnalistlər və işçi heyətə qidalar xüsusi robotlar vasitəsilə təqdim ediləcək. Bütün bunlara baxmayaraq Pekin olimpiya oyunları diplomatik boykotların əsas hədəfinə çevrilib. Amerika Birləşmiş Ştatları, Kanada, Birləşmiş Krallıq, Avstraliya və Slovakiyanın dövlət rəsmiləri yarışda iştirakdan imtina ediblər. Bununla belə həmin ölkələrin idmançıları oyunlara qatılacaq. Olimpiadalar tarixində indiyə qədər ən çox medal qazanan ölkə Norveçdir. Skandinaviyalılar 368 dəfə fəxri kürsüdə qərarlaşıblar. İkinci pillədə 307 mükafatla Amerika Birləşmiş Ştatları qərarlaşıb. 240 medal əldə edən Almanya idmançıları isə ilk üçlüyü qapıyır. Ekspertlərin fikrincə, bu ilki olimpiadanın əsas favoritləri məhz Norveç və Almanya millilərdir. Hər halda Rusiya Olimpiya Komitəsi və Amerika Birləşmiş Ştatlarının da yüksək pillələr uğrunda mübarizə aparacağı istisna edilmir. Ölkəmizdə Pekin Olimpiadasında fiqurlu konki sürənlər Vladimir Litvintsev və Yekaterina Ryabova ilə təmsil ediləcək. Qeyd edək ki, Pekin qış olimpiya oyunları fevralın 4-dən 20-sinə qədər davam edəcək.